Sumqayıt şəhərinin 70 illik yubileyinə həsr olunan cüdo idman növü üzrə Qara Bəbir İdman Klubunun açıq birinciliyi keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatı dəstəyi ilə keçirilən yarışda çıxış edən klubun direktoru idman ustası Sərxan Ağalarov qeyd edib ki, regionun lider dövlətinə, bir çox nüfuzlu beynəlxalq tədbirlərin məkanına çevrilən Azərbaycan həm də dünyada idman ölkəsi kimi tanınır. Beynəlxalq yarışlarda idmançılarımızın qazandıqları saysız-hesabsız medallar bunun əyani təsdiqidir. Bu uğurlar isə ölkəmizdə idmanın inkişafına dövlət tərəfindən göstərilən diqqət və qayğının təzahürüdür. Azərbaycanın idman sahəsində uğurları beynəlxalq idman qurumları tərəfindən də yüksək qiymətləndirilir. Digər çıxış edənlər bildiriblər ki, son illər ölkəmizdə idmana göstərilən dövlət qayğısı nəticəsində idmançılarımız dünya və Avropa çempionatlarında uğurla çıxış edirlər. Eyni zamanda ölkəmizdə keçirilən beynəlxalq turnirlər idmana marağı gündən-günə artırmaqdadır. Daha sonra yarışa start verilib. Diqqətə çatdıraq ki, yarışda 2007, 2008, 2009, 2010-cu il təvəllüdlü 400 oğlan qalib adı uğrunda mübarizə aparıb. Sonda qaliblər mükafatlandırılıb. Elvin Qudrətov, Şəmistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.